qorxacaq bir şeyim olmadığı üçün, bax elə düşünürəm ki, rəqiblərindən bəlkə də bir addım öndəyəm. Sıra nömrələri ilə yaxınlaşın qapıya və keçin içəri. Beləliklə, qismət körpüsündəsiniz. Hazırsınız. Buyurun. Mən baxıram ki, bax, çox açılanlar boşala bilər. Bax, bu mənə elə gəlir ki, boşalır. Yeri belə, hə, bir az. Bura, mən yenə ora. Hə, ora, bax, ora mən oturmuşdum. Bura, yenə ora. Sonra, o posta, o sonra... Şirkatlara görürsün. Bu belə qalmaqlar. Boşalmalara baxıram ki, məsələn, o açılıb bağlanır. Mən eynəksizəm, görmürəm. Köram. Bak bunu biraz görürüm, burada yok dedi, yok. Normal olmaz. 1, 2, 3, 4, 5, 6, düz geç. Devam edin. 1, 2, 3, digər iştirakçılar, vaxtınız sizin də məhduddur. Davam edə bilərsiniz. Vaxt gedir. Bu da xəttdən belə indi var. Burada da xətt var. Bir problem oldu ki, onda hamısında xətt var. Ya Allah. Necə bu çəkirməni getdimi ya Allah. Aha. Yox, heç nə olmadı. Keçdim. Hə, keçdim. Amma çox tərpənmə, çox tərpənmə dayan. Çox tərpənmə, çünki sən də gəl. Amma orada bax sürüşüblər. Vaxtınız azalır. Orada bax, orada. Bax, bax, qızlar, bax, bax. Tez ol, tez ol. Bura deyildi, həmən deyirəm buradır. Mən o bursuna fikirləşirəm. O bursuna ehtimal verirsən. Mən bilim, bilmirəm, özün qərar ver. Küləy səsi. Bir dəqiqə vaxtınız qalır. Tez ol, Fira. Tələsin. Tələsin, orada dayanmaq olmaz. Ayda, açılmadı deyirsən. Yox, o da açılmadı. Hə, keçdim. Davam edin. Kinəsi qalıb, davay, davay. Dümdüz get. Vaxt bitəndən sonra mənim platformama yaxınlaşmaq olmaz. Tez o. 15 saniyə. Tez o. On saniye. Fira, intuisi forever. Vaxtınız var ki biraz istirahat eləyəsiniz. Şam yeməyi yiyəsiniz. Axşam böyük finalda görüşəcəyik. Bax, onda beləcəyik. Kim pulla gedəcək, kim əli boş? Layiq olan qazansın, deyirəm. Təbrik edirəm. Bir, iki, üç!